Ərkivan qəsəbəsi Talış xanlığının 8 mahalından biri olan Dəşvənd mahalına daxil olub. Mahalın mərkəzi Ərkivan sayılıb. Dəşvənd mahalının adına görə bir çox tədqiqatçılar Ərkivanı çöl kənarı, dəniz kənarı olan yer adlandırırlar. Ərkivan qalası Talış xanlığının iqtisadi cəhətdən ən inkişaf edən ərazilərindən idi. 18-ci əsrin əvvəllərindən başlayaraq Ərkivan Rusiya dövlətinin diqqətini cəlb eləməyə başlayıb. Ona görə də Talış xanlığına qoşun yeridilərkən ilk növbədə Ərkivanı ələ keçirməyi daha vacib hesab eləyiblər. 1812-ci il dekabrın 31-də Lənkəran şəhəri və Ərkivan tamamilə rusların əlinə keçir. Gülüstan müqaviləsindən sonra Ərkivan qalasında imarəti olan Mir Həsən xan burada hakimiyyət başına gəlir. Ərkivan ərazisində olan yer adları əsasən burada yaşayan nəsillərin adları ilə bağlıdır. Bu adların hər birinin maraqlı tarixi var. Bütün çay, bulaqlar, yollar, küçə, məhəllə adlarının hər birində bir tarix yaşayır.